Axşamın xeyir avqustun 12-sinə cinayət işində xəbər vaxtıdır. Cəlilabad rayonunda evlərdən birində meyit aşkarlanıb, hadisə rayonun Səttərxan küçəsində qeydə alınıb. Meyit rayon sakini 1986-cı il təvəllüdlü Aybəniz Əbilovaya məxsus olduğu məlum olub. Baş verən hadisənin bəzi təfərrüatları məlum olub. 1986-cı il təvəllüdlü Aybəniz Əbilova hadisə zamanı evdə tək olub. Onun həyat yoldaşı uzun müddət giriş qapısının açılmamasından sonra hasarı aşaraq həyətə, ardınca evə daxil olub. Daha sonra evdə yoldaşının cansız bədəni aşkar edilib. Qeyd edək ki, Əbilova iki övlad anası idi və bir qızı bu il universitetə qəbul olunub. Yaxınları isə mərhumun doğum gününü təntənəli şəkildə qeyd edilib. Qeyd ediblər. Oxu azın əldə etdiyi məlumata görə hadisə qısqanclıq zəminində baş verib. Belə ki, 1986-cı il təvəllüdlü Aybəniz Əbilova Bakıda övladları ilə birlikdə kirayədə yaşayıb. Oğlu əsgərlikdən yeni gəlib. Qız isə tələbədir. Qadın paytaxtdakı gözəllik salonlarından birində çalışırmış. Əbilova 3 gün əvvəl Cəlilabaddakı evlərinə baş çəkmək üçün gedib. Əri telefonunda yad nömrəni gördüyü üçün aralarında mübahisə düşüb. Daha sonra əri işə girib. Evdə tək olan qadın evi təmizləyib, həyəti süpürüb, ağacları suvarıb, axşam üçün yemək hazırlayıb və sonda canına qıyıb. Faktla bağlı Cəlilabad rayon prokurorluğunda araşdırmalar davam etdirilir. 44 günlük vətən müharibəsinin iştirakçısı Abusət Əliyevanın Əliyevin idarə etdiyi avtomobilin Samur Abşeron kanalının Şəfək qəsəbəsindən keçən hissəsindəki Taxta Körpü kanalına düşməsi ilə bağlı yeni detallar məlum olub. Qəza anında avtomobildə 3 nəfər olub. Məlumatda bildirilir ki, hər 3 şəxs sərxoş olub. Əlavə olunub ki, qəza hansısa qərəzdən törədilməyib və bunun fonunda baş verməyib. Digər 2 nəfər üzərək kanaldan çıxıb. Əliyev isə kanalda qalıb. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sulardan xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri tərəfindən axtarış işləri davam etdirilir. Bir neçə gün əvvəl Bakının Xəzər rayonunda güllələnərək qətlə yetirilən biznesmenin qardaşı oğlu həbs edilib. Avqustun 7-sində axşam saatlarında Mərdəkandakı Qazilər çimərliyində 1972-ci il təvəllüdlü Amin Xudaverdiyevin güllələndiyi evdən qohumu Xudaverdiyev həmin yerə gedib. 1998-ci il təvəllüdlü oğlan əmisinin meydinə yaxınlaşmaq istəyərkən polislər onu ərazidən uzaqlaşdırmaq istəyiblər. Lakin Xudaverdiyev müqavimət göstərib və ünvansız söyüşlər söyüb. Bundan sonra Xudaverdiyev saxlanılıb və barəsində Xəzər rayon polis dairəsinin 1-ci polis şöbəsinin inzibati xətalar məcəlləsinin 535.1 polisin qanun tələblərinə qəsdən tabe olmama maddəsi ilə protokol tərtib edilib. Xəzər rayon məhkəməsinin 10 avqust tarixli qərarı ilə ona 30 sutka inzibati qaydada həbs cəzası verilib. Qeyd edək ki, Amin Xudaverdiyevi qətlə yetirməkdə şübhəli bilinən 1993-cü il təvəllüdlü Ruhullah Abdullazadənin atası ötən il noyabrında qətlə yetirilib. Belə ki, həmin vaxt Amin Xudaverdiyevin kiçik qardaşı Pərviz Xudaverdiyev silahla Ruhullanın atası Cavanşir Abdullayevi güllələyərək öldürüb. Polis tərəfindən saxlanılan və barəsində cinayət işi açılan Xudaverdiyevin istintaqı hazırda davam etdirilir. Bu qətldə məhz qisas zəminində törədildiyi deyilir. Amin Xudaverdiyevin biznes fəaliyyəti ilə məşğul olduğu, yaşadığı Mərdəkan qəsəbəsində dəvə ətraf ərazilərdə nüfuz sahibi olduğu bildirilir. Faktla bağlı Xəzər rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb, Abdullazadə iş üzrə şübhəli şəxs qismində tutulub. Yevlax rayonu ərazisində 1987-ci il təvəllüdlü Sevinc Rəsulovaya küt alətlə ağır bədən xəsarəti yetirilməsi barədə polisə məlumat daxil olub. Polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən qadının əri 1985-ci il təvəllüdlü Şərabəddin Rəsulov saxlanılıb. Rəsulov aldığı xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Bakının Sabunçu rayonunun Nardaran qəsəbəsi ərazisində evlərdən birindən ümumilikdə 20 min manat pul və qızıl ziniyyət əşyalarının oğurlanması barədə polisə məlumat daxil olub. Sabunçu rayon polis dairəsinin 42-ci polis
bölməsi əməkdaşlarının keçirdiyi tədbirlərlə oğurluq əməlini törətməkdə şübhəli bilinən əvvəllər də məhkum olunmuş Əliyev müəyyən edilərək saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Göyçayda siqaret çəkmək üçün anasından alışqan istəyən oğul həbs edilib. Hadisə Göyçay şəhəri Ziya Bünyadov küçəsində baş verib. 1985-ci il təvəllüdlü Pərviz Camalov İçkili halda evə gələrək anasından siqaret çəkmək üçün alışqan istəyib. Anası ona alışqan vermədiyi üçün əsəbləşərək evdə səs-küy salıb və mübahisə etməyə başlayıb. Qadın bu barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə müraciət edib. Camalov barəsində İnzibati Xətalar Məcəlləsinin 510-cu maddəsi ilə protokol tərtib edilib və iş məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Camalova 8 gün müddətinə inzibati qaydada həbs cəzası verilib. Avqustun 12-sində Bakı şəhəri Xəzər rayonu Buzovna qəsəbəsinin yaxınlığında dənizdə 2 nəfərin batması ilə əlaqədar aparılan axtarışları yekunlaşıb. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sulardan xilas etmə dövlət xidməti tərəfindən həyata keçirilən tədbirlər nəticəsində batan şəxslərin meyidi dalğıc xilas edicilər tərəfindən tapılaraq çıxarılıb və adiyyəti üzrə təhvil verilib. Lənkəran şəhər rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisində yerləşən dönərxanalardan birində gecə saatlarında 1 ədəd mobil telefon və 260 manat pul, Darquba kəndi ərazisində dayanacaqdan isə velosiped oğurlanmaqda şübhəli bilinən İlkin Nurullazadə müəyyən edilərək saxlanılıb. Qeyd edək ki, həmin şəxs bu ilin əvvəllərində bibisinin evindən qızıl ziniyyət əşyaları oğurlamaqda təqsirli bilinib və məhkəmə tərəfindən ona elektron qolbaq tətbiq edilib. Bakının Yasama rayonunda ağır xəsarətlə nəticələn döyülmə hadisəsi baş verib. 1981-ci il təvəllüdlü Həsənov Ramin Sahiboğlu bir neçə gün nəfərin hücumuna məruz qalıb. Xəsarət alan Həsənov təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı onun burnun sümüklərinin sınığı və üz baş nahiyələrinin dəri altı diaqnozu qoyulub, yaralı ifadəsində bildirib ki, onu tanımadığı bir neçə şəxs küçədə döyüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, avqustun 10-da Yasama rayonu ərazisində Həsənovu döyərək xəsarətlər alması barədə polisə məlumat daxil olub. Polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə əməli törətməkdə şübhəli bilinən şəxs müəyyən olunaraq saxlanılıb. Xəsarətlərin dərəcəsini müəyyən etmək məqsədi ilə müvafiq ekspertizalar təyin edilib. Kəlbəcər rayonunda 24 yaşlı şəxs ehtiyatsızdan müxtəlif xəsarətlər alıb. 24 yaşlı Həsənov Gəncə şəhərində yerləşən xəstəxanalardan birinə çatdırılıb. Onun vəziyyətinin kafi olduğu qiymətləndirilir. Qeyd edək ki, o dağlıq ərazidə ehtiyatsızdan yıxılaraq xəsarət alıb. Faktla bağlı araşdırma aparılır. Avqustun 12-sinə keçən gecə saat 1 radələrində Zaqatala rayonunun Fındıqlı kəndində 1990-cı il təvəllüdlü Amit Şabanov şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı 31 yaşlı Talih Xəlilova bıçaqla xəsarətlər yetirib. Polis əməkdaşlarının həyata keçirdikləri tədbirlər nəticəsində Şabanov saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir.